Bu görüşün məqsədi geodezi və topografiya sahəsində tətbiq olunan Gintek markasının yeni nəsil avadanlıqlarını sizə təqdim etmək və sahə üzrə təcrübə mübadiləsi şərait yaratmaqdır. We can have this factory and to produce qualified product to us. We have our research and development teams. They are working on the hardware designs. Every unique device has different features. We can't make one conclusion for all of them. Hörmətli qonaqlar, dəyərli həmkarlar, ilk növbədə dəvətimizi qəbul edib və tədbirə gəldiyiniz üçün Total kollektivi adından hər birinizə təşəkkürümüzü bildiririk. Sizə Total təqdimatında Gintek texnologiyaları ilə yeni ölçmə imkanları adlı tədbirimizi salamlayırıq. Bu görüşün məqsədi geodezi və topografiya sahəsində tətbiq olunan Gintek markasının yeni nəsil avadanlıqlarını sizə təqdim etmək və sahə üzrə təcrübə mübadiləsi şərait yaratmaqdır. Total olaraq məqsədimiz müasir texnologiyalar ölkəmizdə ölçmə işlərinə tətbiq etməklə dəqiqlik və səmərəliliyi artırmaqdır. İndi isə sözü bu texnologiyalar təqdimatında Azərbaycana gəlmiş və bu növbəti texnologiya haqqında Gintek şirkətinin nümayəndəsi cənab Raymond vermək istərdim. Bir daha təşəkkür edirəm və hamımıza bu tədbirdən faydalanmamızı arzulayıram. Good morning, everyone. Welcome to these important meetings. It's our great pleasure to come to Azerbaijan. Especially thank you, Total and Mr. Ga and Mr. Zhao. Yeah. Today, I would like to introduce our company, Gintek, and my colleague White. He will introduce some new technology and important factors about our devices to make this industry more efficient. Hepinizi salamlayıram. Sizi burada gəlmişsiniz. Hoş gəldiniz. Bugün Total şirkətinin vasitəsilə bizim bu mitingimizin təşkilatçısı onlara da minnətdarlığımı bildirirəm. İndi isə biz sizə şirkətimizin barədə daha geniş məlumat verməyə başlayacağıq. Okay. Gintek, this is our slogan, take precision assured. So, in our opinion, especially in the surveying industry, accuracy and precision are the most important things. This is our goal to make our products much better and be more competitive in this market. So we just take precision assured as our slogan. Zavod komandamızın innovasiya və əməliyyatların mükəmməlinə təkan verən bu təşkilatımızın dünyada tanınması hal-hazırda daha da yayılmaqdadır. Ən müasir istehsal müəssisələrinin istehsal proseslərində səmərəliliyi, miqyaslı və davamlılığı ilə təmin edərkən ən yüksək sənaye standartlarına cavab verən məhsullarımız vardır.
Gentech was founded in 2013 in Guangzhou, China. It's a leading company in high-precision measuring, surveying, and mapping products. Şirkət 2013-cü ildə Çinin Guangzhou şəhərində əsaslı qoyulmuş, Gentech yüksək dəqiqlik işlə ötmə sahəsində aparıcı bir şirkətdir. With a decade experience in this industry, Gentech is a pioneer in spatial information positioning technology, especially GNSS receivers, total station, handheld controllers, SLAMs, and more products will come in. Ölçmə və xətt çəkmə məhsulları ilə 10 illik təcrübəsi ilə sintez məkan məmulatlarının yerləşdirilməsi texnologiyasında qabaqcıldır. Onun inkişaf və onun inkişafını hər zaman təkan verməyə çalışırıq və geniş təcrübə toplayırıq. Onların məhsul xəttində üstün performans etibarlı ilə tanınan RTK, Total Station, Handheld Controller, SLAM, RTK daxildir. More than 30% of our employees are working in the research and development team. And in the past 10 years, we got more than 100 technical patents and finished more than 600 engineering projects. In 2025, we have already delivered more than 8,000 devices, especially GNSS receivers, and all of our products sold to more than 60 countries. And in the past 13 years, we got more than 65,000 users in the world. Yüksək ixtisaslı mühəndislər, alimlər və dizaynerlərdən ibarət komanda inkişaf edən bazar tələblərinə və müştəri ehtiyaclarına cavab verən halların işlənib hazırlanmasına diqqət yetirir. Davamlı tədqiqat və təcrübələr vasitəsilə onlar məhsulun performans və etibarlığını artırmaq üçün yeni materiallar, metodologiyalar və texnologiyaları araşdırırlar. Və əlavə olaraq bildirmək istəyir ki, Mr. Raymond, komandaların 30% axtarış və gəlişdirmə developer komandasının ibarətdir. Onların 100-dən artıq texniki patentləri var. 600 şirkət mühəndis proyektləri var. 8000 çatdırılma ediblər digər ölkələrə, Çin və digər ölkələrə, 60-dan yuxarı ölkəyə və regiona çatdırılma edilir və 65.000 istifadəçilər var. Okay. So in 2023, we have our own factory and research development team. This is very important to our company. We can have this factory and to produce the qualified products to us. We have our research and development teams. They are working on the hardware designs, software designs, which can help us to apply those important functions into the practical applications. Fabrik və R&D komandası arasında əməkdaşlıq innovativ ideyaların praktik tətbiqlərə mükəmməl inteqrasiyası təmin edir və müştərilərimizə üstün məhsullar təqdim etməyə imkan verir. Bu enerji eyni zamanda prosesin optimallaşmasını, istehsal azaldılmasını və ətraf mühitə təsirin minimuma indirilməsini dəstəkləyən şöbələr birlikdə qabaqcıl istehsal imkanları və irəli düşünən tədqiqat təşəbbüsləri vasitəsilə dəyər təqdim etmək öhdəliyindən əsasını təşkil edir. Okay. Next, I will show you guys a video about how we produce a board. İndi deyil boardları necə istehsal etdiyimizlə bağlı video göstərəcəyik sizə. Həmin o GPS-lərin boardlarını.
testlərdən keçir, test prosesini göstərir. Okay, here are some honors and qualifications granted by the government in China, and we also have some patterns showing here to indicate the new technology we are dedicated in. Çin dövlət tərəfindən təltifləri və uğurları haqqındadır. Yəni orada sahib olduqları patents, software, məsələn, proqram təminatları satılan Ədəbkamsının patentini aldılar, o haqda məlumat verir. Okay, next. Okay, so right now we have some new products for GNSS receivers. We have 4 different models. These 4 different models have different functions. So we have G40, G40 Pro, G40 Plus, and G50. And for handheld controllers, we have P3, P40 Pro, and P7. So I will introduce our GNSS receiver and handheld controller step by step. Burada da bizim yeni istehsal etdiyimiz sizin GNSS və digər öndə gələn GNSS firmamızın öndə gələn GNSSlər mövcuddur. C40, C40 Pro, C40, C50, C40 və digər tərəfdə də əl kontrollerləri göstərilib. Yeni istehsal etdikləri P3, P40 Pro, bir də P7 var, o demo versiyaları, tam hazır deyil. Onu da gəz getirsinlər. P7 var idi, kontroller. Continue. Oh, okay. So as we see here, we have a new product, G40 Pro. I think some of you have already used G40 before. This is a new upgrade version of G40, so we call it G40 Pro. So it's a very small size RTK with 2 cameras. One is at the bottom and the other camera is at the front. Bu yeni istehsal etdikləri G40 Pro məhsuludur. Bu G40 Pro məhsulu G40 məhsulunun daha inkişaf etmiş versiyasıdır. Özəllik olaraq yeni bir kamera əlavə ediblər ön tərəfinə. Həm alt tərəfində, həm ön tərəfində kamera var. Alt tərəfində və ön tərəfində kamera var. Bu kamera vasitəsilə də stekat düşlərində işi sürətləndirmək kömək edir. Yəni ərazi şəraitində kamera vasitəsilə sürətlərin yerini təyin edib onu doğru hərəkət etmək mümkündür. So as we all know, in surveying industry, collecting points and staking out points are 2 important things when we are working in the field. So as the demand from the surveyors, we are more paying attention to increase the efficiency for staking out, especially for the road constructions. And this is the reason why we have these new products have 2 cameras. 2 kamera vasitəsilə, bayaq da deyim ki, 2 kamera vasitəsilə stekat prosesi tikintidə, tikinti işlərində, yol işlərində və digər sahələrdə 2 kamera vasitəsilə daha rahat stekat prosesi mümkündür. Hətta onu deməli mən əlavə deyirəm. Dünən bizə məlumat verdi ki, yeni özəlliyi gələcək. Avtokad içərisində yükləndiyi ərazi şəraitində həmin avtokadı ərazi şəraitində görə biləcəyik. Proyekt kimi. So right now we use new technology. It's called augmented reality. So in short, it's AR. So AR means we use equipment and then all the things in the real world, and we will be shown on the screen in real time. So this is called augmented reality, AR. O haqda deyilim, fikir versəz, ərazi şəraitində xətlər mövcuddur. Avtokad xətləri mövcuddur yolun üzərində. Yes, for G40, when we are doing the roads or constructions, we are more focused to combining with AutoCAD
functions into the software. So for road constructions, we can see it will show the center lines from the AutoCAD drawings. So and also when we're doing the stakeouts, it will show the top views and the elevation changes in our controllers. Yine həm mövzu haqqında məlumat verdik ki, üstünlüyü olaraq yolun mərkəz xəttinin məsələn üzərinə atıb mərkəz xətti üzərinə hərəkət edə bilərik, üstdən görünüş olaraq baxa bilərik və əlavə olaraq da hündürlük fərqlərini burada görə bilərik. Hündürlük fərqlərini. And also, cross section is also important for road constructions. So, for our software, we enhance the parts for central lines stakeout and cross section stakeout. So, this is the new functions for our new GNSS receiver to make it more efficient and more easy to work, to see the changes and see what we are going to stake out. Yine yol işində ən vacib olan şey mərkəz xəttidir. Mərkəz xətti üzərində cihazın ekranında həmin o mərkəz xətti haqqında məlumat almaq daha rahat olacaqsınız. Also for the pipeline stakeout and service, when we import the sketch from the AutoCAD files, so it will show the lines and the trend, how the pipeline goes, so it's much easier for us to find out the correct location and how the pipeline goes. Burada da yenə eyni məntiq var, yəni boruların AutoCAD xəttləri ilə necə yerləşdiyini ərazi şəraitində görüb, ona uyğun işləmci görə bilərik. Yeah, that's the reason why we use this front camera and how we apply this augmented reality application into the real industry. Ön kamera vasitəsilə bunu etmək daha rahat olacaq. Çünki belə deyək, köhnə kamera vasitəsilə cihazı qaldırıb, sinimizə qaldırıb nöqtənin yerini təyin etməyə çalışdıq. İndi artıq düz tutaraq nöqtənin yerini görə biləcək. Və yaxud da elə bu prosesdə də yəni yenə eyni. So there are three upgrades for G40 Pro if compared with G40. First thing is the dual camera, so it's compatible with AutoCAD. So we are saying CAD stakeout. So this is one important upgrade. And the second thing is the IMU. We use the next generation IMU to fit with our GNSS receiver to make it more stable and work more easily. And the third thing is the battery. We also upgrade the battery to 9,800 mAh. So when it works as a rover, it can work more than 20 hours. Yəni dediyim nədir? Bu cihazda əlavə olaraq, yəni inkişaf olaraq bu AutoCAD-ı stakeout AutoCAD işləyə biləcəksiniz, AutoCAD üzərində stakeout edə biləcəksiniz. Bundan əlavə yüksək bateriya kapasitesinə malikdir, tutumuna malikdir və 20 saat dayanmadan, hətta daha çoxdur, yəni minimum 20 saat dayanmadan işləyir. Okay, there are also a new function for our software. It's called HIP volume measuring and calculation. So it's more like a volume calculations. So with the front camera, we can easily to take some photos and we can get the coordinates of those volumes. So we can calculate the volumes easily. Yeah. Sorry? Scanner. What's that? As scanner. Oh, it's more like a volume, a pipe. Bu cihazla əlavə olaraq həcmi ölçülməsi də mümkün olacaq, hesablanması və ölçülməsi mümkün olacaq. Different elevation here to calculate. Bütün nöqtələri görsən, nöqtələr vurulduqca cihazın tərkibinin içərisində göründüyünə görə vurduqdan sonra rahat onun hesablamasını apara bilərsiniz ərazi şəraitində. Həcmin ölçülməsində.
And then next one, I would like to introduce the laser RTK is G50. So I think a lot of you all are working in surveying or construction industry. So you guys should be pretty familiar with total station as well. So for G50, we used one of the best laser modules in the industry to make it more like a total station to work in the field. Ortada gördüyünüzdə deməli bu yeni cihaz gərli cihazıdır. Deməli bu gərli cihazın özəlliyi kamera üzərində lazer sahib olmasıdır. Lazer vasitəsilə ərazi şəraitində total station'a tam da olmasa əvəz edə bilər. Yəni xətaları hələ ki biraz belində var, amma ərazi şəraitində total station'ı əvəz edə bilər. Tikintilərdə. Yes. So when we are working in the field, a lot of surveyors, they need to take the tripod, total station. It's very heavy, and then we use the laser RTK. So in some situations, for example, we are just taking a shot for those trees, lamp stems. So like 2 to 5 centimeters error, that's acceptable. And in that situation, we use laser RTK, so we don't need to set up the tripod. We don't need to set up the total station. That is much time consuming. So we use G50 laser RTK to replace total station in some situation. Deyir ki, total station daha ağır olduğu üçün bu cihazdan istifadə etmək ərazi şəraitində sizə çox rahat, işinizi rahatlaşdıracaq və eyni situasiyada deyir, kiçik xətalarla da olsa, eyni situasiyada gərli cihazı ilə, lazer vasitəsilə işinizi daha sürətləndirə bilərsiniz, daha rahat görə bilərsiniz. For our laser modules, it can reach to a maximum distance about 100 meters. So but for surveying industry, we are always saying accuracy and precision, and we want to have reliable data. So within 10 meters, like from here to the wall there, about like 10 meters, the accuracy is only about 2 to 5 centimeters. So it's much like total station. Total station has more accuracy, but 2 to 5 centimeters errors are acceptable in many situations. Lazerin ölçmə məsafəsi 100 metrdir. Sadəcə olaraq lazer məsafəsi artdıqca xətalar arta bilir, amma 10 metr daxilində 2-5 santimetrdən işləyə bilərsiniz. Digər məsafələrdən deməli bildirəcəm. And there are some upgrades for the G50 as well. The IMU, and then which it can reach 120 degrees tilt angles. Digər özəlliklərindən biri inkişaf edilmiş, gəlişdirilmiş əyin bucağıdır. 120 dərəcədə işləyə bilir. Yəni altdan yuxarı jalonun ucunu yerləşdirib həmin yerin koordinatını ala bilərsiniz altdan yuxarı. Yes. So next thing I would like to introduce is the G40. I think this is products that a lot of you guys used before. This is the basic models. So for this basic model, we also equipped with a camera, and so we can use the augmented reality functions on it, the AR function. Bu böyle G40 Plus'un öncəki bir alt versiyasıdır deyim. Yəni daha bir kameralıdır. O da burada yoxdur. Həmin cihaz bir kameralıdır. O dediyim kimi o cihaz biraz daha inkişaf etdiyi üçün bu daha yaxşı cihaz sayılır. Onda ki bir kamera var. Ölçmə işləri aparanda da ki bir kamera ilə aparılır. Amma eyni o AutoCAD nöqtələriniz adı onun içində görmək olur. And this is some photos showing how we use AR function to do some stakeout.
So you can see everything will be shown on the controller. So it will tell you like the fire hydrant here. So about 5.59 meters away from us. So you can easy to find a point on the screen. Burada şəkildə gördüyünüz kimi o nöqtə pis dekap edib axtardığınız nöqtədir. Həmin nöqtəyə olan məsafəni göstərir. Kameradan kontrol edən ekranından görə bilirsiniz. Nə qədər məsafəniz olduğunu həmin nöqtədə görür. Yes, because the traditional way to do the stakeout, telling you going left, going right, going front for how many meters. But right now, there is a point showing on the screen, telling us where is the easy way and where is the convenient way to find the point. O bizdə adət olunub ki, axtaraq nöqtəni. Burada deyirlər ki, nöqtənin yerini tapıb onun istiqamətində gedə bilərik. Yes, and the last one is the G40 Plus. So this G40 Plus is designed as a super base station, which equipped with 5-watt internal radio RTK. So in a lot of areas without cost network coverage, we suggest our client to use G40 Plus as a base station to transmit internal radio to the rover. So this is the reason why we decided this 5-watt internal radio RTK. Bu indi göstərdiyi cihazda bu birinci cihaz G40 Plus cihazıdır. Bu G40 Plus cihazı super baza olaraq təyin olunub. Yəni baza olaraq daha uzaq məsafədəki roverlərlə rahat bağlantı qura bilir və yüksək batereya tutulma sahibdir deyə uzun müddət baza kimi uzun müddət işləyir. Yes, the maximum transmission distance is about 15 to 20 kilometers in the urban area. And then Jehun, he tests in the very wide open area, it can reach to 35 kilometers, which is very good result. Yeah. 15-20 kilometr radiusunda roverləri tuta bilir. Yəni baza kimi qurulduqda roverlər 15-20 km aralandıqda həmin bazanı görə bilir. Bu şəhər şəraitindədir. Biz sonra bildirdik ki, biz Azərbaycanda onu açıq hava şəraitində yoxladıq. Yəni yasamalda qurub Sanqasıva qədər getdik, 35 km fix verdi. So for this, we also like to talk about the battery. So it can work for more than 10 hours with 5-watt high frequency internal radio transmission. Böyük batarya tutma sahib olduğu üçün 10 saat baza rejimində dayanmadan işləyir. Okay, so all of our devices are equipped with the new IMU, so which means it's very efficient to work in the field. So in the past, for the initialization for IMU, it takes a long time. You need to collaborate the IMU for a few minutes. But right now with the new generation IMU, you just walk few steps. You can get the till survey available. Yeni imuda yeniliklər eləmək istəyirlər. Bu yeni nəsil imularda deyir, artıq avtomatik olaraq özü quraşdırılacaq. Yəni biz indi GPS-lə işləyəndə imuya gətirmək üçün GPS-i GNSS-i hərəkət etdirirdik. Ondan sonra imu keçərli olurdu, etibarlı olurdu. Ondan sonra işə başlaya bilirdi, amma artıq bu avtomatik olurdu. İmu əyin bucağı, yəni bir dediyim kimi əyin bucağı. Məsələn, GNSS-i perpendikulyar tutmağa ehtiyac yoxdur. Yəni əyri də tutsaz 60 dərəcə, bəzi cihazlarda 60, bəzi cihazlarda 120 dərəcə. G50 cihazında 120 dərəcə yox, dediyim kimi altdan yuxarı ölçmək mümkün idi. Amma digərlərində 60 dərəcə, 60 dərəcə əyim vaxtı əyim etdikdə o belə deyim də durduğu yer yox, ucunun dəydiyi yeri hesablayacaq. Və bu daha sürətli olacaq. Yəni indi biz dediyim kimi bunu ərazidə eləyəndə onu belə deyim də keçərli eləmək üçün hərəkət elətdiririk. Ondan sonra GNS bizə deyir ki, artıq işləyə bilərsiniz. Amma indi o avtomatik olacaq. Quran kimi avtomatik olaraq işləyə biləcək əyim bucağı.
Okay, and the next product is new P3. So we have some upgrades for the P3, especially for the memories. We will use 4 plus 64 gigabyte memories. And then we also keep the waterproof grade as IP68. And then we also upgrade the screen. Yeni kontroller, o da G40 Plus cihazın yanında görə bilərsiniz. Bu cihazın da əl kontrollerinin də özəlliklərini saydı. 8 nüvədir, 4 RAM, 64 GB daxili yaddaşa malikdir. Və IP68 ilə suya qarşı qorunması mövcuddur. And the next thing I would like to talk about is the data collection software. As we all know, data collection software is very important to work in the field. So right now we have more than 10 software engineers working on the software to make it more powerful, and we're still adding more functions on the software. Bu yeni öz şəxsi proqramlarıdır. Genesislərlə birlikdə işləmək üçün məlumat toplama proqramı belə deyək. Bu proqram vasitəsilə də içindəki özəlliklərini sayacaqlar. Özəlliklə də ərazi şəraitində bir çox işi ofisə getmədən ərazi şəraitində nöqtələri birləşdirmək xəttlər, hətta belə bir özəlliyi var. Siz hərəkət etdikcə xətt olaraq sizi izləyib birləşdirir nöqtələr, durduğunuz yer nöqtələrini birləşdirir. For software, we are more focused on AutoCAD. So especially you can see we have the new handheld controller, P7, and then a lot of time surveyors, when they finish the field work in the field, and then they need to send all the data back to the office for the drawers to finish the AutoCAD drawings. So right now we are enhanced the AutoCAD functions to make it more easier. So those surveyors, when they finish the field work, they can do the AutoCAD sketches immediately in the field, so which is much more efficient. Biz bu Genesislərdə AutoCAD-ı fokuslamışıq özümüzün. Ki işi gördükdə, ərazidə işi görüb bitirdikdən sonra təkrar ofisə qayıdıb həmin işi toplamadan ərazi şəraitində həmin işi müəyyən qədər AutoCAD üzərində toplayıb elə ki iş təhvil edə bilər. And our software also supports the AR technology, laser functions, and especially the code sharing. So you can just scan the QR code, you can share the code library, you can share the coordinate systems, or also the points to your co-workers, so they can easily manage the project. Əlavə olaraq bu kontrollerlərdə AR özəlliyi, yəni cihazlarda AR özəlliyi var. Bunu işlətmək üçün bizdə kontrollerlərdə həmin proqram həmin özəlliyi dəstəkləməlidir. Yəni bu kameranı açdıqda, əgər əlimizdə məsələn həmin o AR-ı dəstəkləməyən bir kontroller olsa, biz onunla işləyə bilməyəcəyik. Bu yeni proqramlarda, softverdə bunlar işləyə bilərik. Lazer funksiyası var, yəni lazer olan cihazınızla Kretios proqramını işləyə bilərsiniz. Bundan əlavə də siz işləri gördükdən sonra bunu rahat olaraq öz kolleqalarınızla da paylaşa bilərsiniz. Kod özdən bir özəlliyi var, kod üzərindən. Həmin kodu digər cihaz daxil etdikdə həmin faylı özünə köçürülə bilər. So this is some functions like we can share the coordinate system, code, also the drawings, also the DSM modules. This is called digital surface models. So we can also share the road situations to the co-workers to make it much easier. Burada da həmin Kretios'un sahib olduğu
bir neçə funksiyalar var. Koordinat sistemi, məsəl üçün, içərisinə girib istədiyimiz koordinat sistemini seçə bilirik. DSM var, digital plan alma modulu, survey modulu, digital survey modulu. Bu digər yol proqramı var, içərisində CAD proqramı var, yəni işləri rahatlaşdırır ərazi. So this section I will talk about some new products. Especially this is the very new design for the handheld controller. We call it P7. It is equipped with Android 14 system with 7-inch AMOLED screen, and then also it can work for more than 24 hours. Yes, full keyboard and IP67 design, so it will be very useful to surveyors working in the field, especially combining with AutoCAD functions with a big screen to finish sketches. Bu cihazda güclü prosesördən istifadə olunub, bu yüksək performans verməyə kömək edir. Bundan əlavə AMOLED ekrandır. Bu ərazi şəraitində işıqlı havalarda ekranın rahat görünməyinə kömək edir. 10.000 tutumlu bataryaya malikdir, 24 saat dayanmadan işləyə bilər. Fiziki klaviaturası var. Bundan əlavə siz bu cihazı vasitəsilə dediyim kimi yenə ərazi şəraitində işlərinizi gördükdən sonra üzərində rahat xəttləri birləşdirmədir və digər proseslər bunların hamısını rahat şəkildə edə bilərsiniz. Yeah, in the future we will have some models fitting the P7. We can put the GPS antenna here, so some of the surveyors they can work like GIS collections. So you can do that. How accuracy? About 10 centimeters. Və bunun üzərinə deyir, antena bağlayıb, bunu GPS kimi də istifadə edə bilərsiniz. Yəni heç bir receiver ehtiyac olmadan, alıcıya ehtiyac olmadan 10 sm xətranla işləyir. Bununla deyir, ərazi şəraitində dataları toplaya bilərsiniz. And then we also have a smaller one, which is called P40 Pro. This is a handheld controller with GPS antenna on top of it. So it's also a tool for GIS collection. So the accuracy for this controller is also about 10 to 20 centimeters. Bu da digər bir model əl kontrollerlərdir. Bunun üzərində kamera, antena olur. Həmin antena vasitəsilə də yenə 10-20 arası xəta, 10-20 sm arası xəta ilə heç bir receiver ehtiyac olmadan ərazi şəraitində işləyə bilərsiniz. Okay. So that's pretty much about our new products and software. So this part I would like to show some our clients in the world, so how they use our equipment and how's their feedback to our company. So we really appreciate if you guys can provide more feedbacks and more things for us to improve the products, to make our software and hardware more powerful and competitive in this market. Biz bir çox ölkələrdə də iştirak edib, orada öz cihazlarımızı təqdim etmişik. Biz deyirik ki, sizdən çoxlu geri dönüş gəlsin ki, biz öz cihazlarımızı inkişaf elətdirək, həm cihazlarımızı, həm proqramlarımızı inkişaf elətdirək. Bu cihazların, yəni hamımız bilirik ki, bu cihazlar ərazidə ölçü ölçmək üçündür, gədəci məsələ həll etmək üçündür. Və Cintek şirkəti yəni bu 5 il ərzində bizimlə işlər zamanı biz bir çox məsələlərlə mübadilə apardıq. Bu işlərin ərazidə gədəci məsələlər, topoqraf işlərin, ölçmə işləri ərazidə mühəndislər üçün, mütəxəssislər üçün daha da yüngülləşdirmək, olan işləri asanlaşdırmaq üçün bir çox fikirlər mübadiləsi apardıq.
Və yekunda məsəl üçün belə bir G50 plus, G50 üzərindən məsəl çəkim. Yəni G50 əvvəlki nəsil GNSS avadanlarda mühəndislər əziyyət çəkirdi. Hər tərəzi tut, tərəzidə olmadı, ölçü, nöqtə səhv ölçdü, xəta oldu. Yəni bu xətaları aradan qaldırması üçün və işlərin asanlaşdırılması üçün bu G50 məsələn modeli məsəl çəkə bilərəm ki, istənilən nöqtəni tərəzidən alətə tərəziyə baxmadan ölçə bilərik və əlçatmaz nöqtələri ölçə bilərik. Məsələn, meşə öz təcrübəmizdən deyə bilərəm ki, meşə ərazisində bu sıx meşə deməyək, yenə meşə ərazisində yoxlanışdan keçirmişik. Bəzi bizim əməkdaşlar da bundan istifadə edib. Kərəm bəy məsəl üçün bu yaxınlarda bir iş, Naxçıvanda bir iş gördü. O avadanlıq məsəl üçün 1 aylıq iş, o 3 aya o işi elədi. Yəni həm sürətləndir, həm tezləşir, həm dəqiqləşdirir bu işlər. Müəyyən bu məsələləri məsəl üçün niyə çəkmək istəyirəm? Yəni ümumi bu yekunu eləmək istəyirəm. Birinci bizim təqdimatın yekunu. Digər avadanlıqlar, məsələn G40 plus yeni avadanlıqdır. Bunun köhnə modeli var, G40. Məsələn, müəyyən fikir mübadiləsinin əsasında biz məsələn Cintek şirkətinə, yəni Cintek brendinə, şirkətin adı uzundur, Guangzhou, belə bir şeydir. Cintek brendinə müəyyən tövsiyələr elədik. Yəqin ki, biz eləməmişik. Dünyada bir çox mütəxəssislər də əməkdaşlıq edirlər. Onlar da öz təkliflərini sunurlar belə demişkən. Yəni bu insan mütəxəssislərin yekdil belə fikrinə gələn məhsullardır. Fikrinə gələn, irəli gələn məhsullardır. Və bu yekun olaraq bunu bildirmək istəyirəm ki, yəni məqsəd budur. Başqa kimin nəsə sualı varsa, yəni birinci təqdimata aid, kimsə nəsə maraqlandıran məsələ varsa buyursun. 5-10 dəqiqəlik bu müzakirə apara bilərik. Buyurun. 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 Bu ümumiyyətlə belə yeniliklərin Azərbaycana gətirilməsi mən təşkil edirəm. Burada hamımız çoxu da cavan deməli insanlardır. Mən çox xahiş edirəm sizdən nə qədər imkan var bu texnologiyaları tək total yox, bütün hamımız Azərbaycana dəvət edirik, gəlsin bundan nəsə bir şey bəhrələnəcək biz. Nəsə bir deməli Azərbaycanın həm inkişafı üçün, həm bu sahənin Azərbaycanda inkişafı üçün biz çalışaq ki, özümüz öz işimizi görək. Çünki bundan ötürü bizim deməli həm savadımız, həm ağlımız, həm də deməli gücümüz çatar ki, bütün ölkəmizdə olan işləri özümüz görə bilək. Yəni bu yeni texnologiyanın gətirilməsi mənə prosta biraz maraqlı gələn məsələn o 120 dərəcəni nətər ölçür totalçıların kimi onu mən başa düşmədim şəxsən. Mən onu bilmək istəyirəm ki. 120 dərəcə necə? Əvvəl biraz ortaya çıxacaq. Yəni bir nöqtə ölçmək üçün tərəziyə baxmalıyıq. Tutulğun, jalovun tərəzinə baxmalıyıq ki, bu nöqtəni düz ölçək. Amma taraz, hə. Yəni bir çox avadanlıqlarda var, müasir avadanlıqların bir çox elədir. IMU. Yəni orada ərazidə, yəni indiki orada haşiyə çıxıldı ki, bu təkmilləşdirir, o ehtiyac olmayacaq. Aləti 10 saniyə kalibrasiya edib, mərkəzini tapıb, ondan sonra həmən avadanlığı istənilən 120 dərəcədə nöqtə üzərinə qoyub, 120 dərəcədə ölçə bilərik. Yəni belə də dura bilər. Nöqtənin tarifatlarının səviyyəsini tərəzidən asılı olmayaraq o nöqtəyə təyin edir. Deməli o tarazdan asılı olmayaraq o öz ölçüsü yəqin daxilində taraz var. Bəli, imusu var, bəli, imusu var. Deməli 120 dərəcədə nəsəz o nöqtəni ölçmək istəyir divarda, çöldə, əlimiz satmır. Yəni ona tuta bilərik, o nöqtənin qarşılıqlı səviyyəsini ölçək. O çox əla olur. O müəllimlərin dediyi kimi bir də kameraların qurulması, o kameraların olması təbii ki o işi daha
həm sürətləndirir. Bizim təklif elədiyimiz hal-hazırda işlərdə təklif elədiyimiz baza roverlər çalışan, yəni baza qurulur, receiver ötürücü, qəbul edici işləyən. Yəni bu 5 vattlı, 5 bateriyalı ən çətin şəraitdə 12-15 kilometr siqnal ötürə bilən avadanlıqdır. İkinci, onunla komplektdə gəzici olaraq, receiver olaraq qabiliyyətinə malikdir. Normal hava şəraiti, yəni lazım düşəcəyi yerə 70-80 metrdə yəni ölçmək olur. Təsəvvür edin ki, bir əraziyə girmişsiniz, binaya yaxınlaşa bilmirsiniz, yaxınlaşıb orada siqnal itir və yaxud əlçatmaz bir nöqtədir, bunu ölçmək istəyirsiniz. Bunu da həmçinin ərazidə olmayaraq, ehtiyac yoxdur. Bu şəraitdə istənilən nöqtənin lazerlə koordinatlı koordinatların səviyyələrini təyin etmək olur. Buyurun. Dronda istifadə eləmək mümkün. Nə dronun kamerası vardır? Onu yenə mən deyirəm, bu niyə mən haşiyə çıxdım? Bəli, çox gözəl. Yaxşı təklifdir. Niyə haşiyə çıxdım? Yəni sizdən gələn təkliflər, mütəxəssislərdən gələn təkliflər, ağsaqqallardan gələn təkliflər biz qeyd aparıb tərəfdaşlarımıza bildirəcəyik ki, məsələn bizim mütəxəssislər bunu istəyir eləmək. Bu daha rahatdır. Kommunikasiya hazırlanması məsələsi zərurəti yaranmış olardı. Günləri elə bir texnologiya vardır ki, onun bütün həmən bunu əməkdaşlığa cəlb eləsin və müraciət eləsin ki, biz yox etməsi yerinə yetirir. Azman, siz biraz qlobal məsələ oldu. Yerlərdə mühəndisi həlləri üçün avadanlıqlarda, yəni sifarişi deyəcək, belə ölçəcək, bunu ölçəcək. Ölçülür, hansısa bir tələf varsa, o tələfi bizə deyil, gələcək. Bəli, mütəxəssislərim, bəli. İnşaatımızda onu təkmilləşdirək. Olar, biz sizin də təklifə hamısı nəzərə alıb. Bu əsas məqsəd də odur. Biz, buyurun. Mənə çox maraqlıdır. Biz hansı ki yolun oxunu tətbiq edirik, hansı ki proyeksiyanı yolun oxuna tətbiq etmək istəyirik. Bu nə qədər məsafəni göstərə bilir, yəni yerdə? Yəni məsafə limiti varmı? Yəni mən qoydum roverimi ki, proyeksiya ilə yerin oxunu təyin etmək istəyirəm. Bu uzaq məsafə olaraq yəni. Məsafə olaraq nə qədər məsafəni təyin yəni təsir edir, yerdə köçürülməsi nə qədər məsafə? İnəngər qavadanlıq, ilk integrör təqdim olunur. Yoxsa roverin gəzdiyi qədər ancaq bir müəyyən bir hissəni göstərir. Ola da. Ya kamera nə qədər göstərir? Yolun azmışam içinə, beyninə vermişəm proyeksiyanı ki, yerə tətbiq etmək istəyirəm. Demir yerdə göstərir, yolda göstərir. Yolun oxunu və yaxud da koordinatlarda verib vura biləcəyim pointləri göstərirsə, mən nə qədər məsafəni göstərir? Nə qədər məsafəni ötürəm? Focal length。 O bildim, yerdə dedi ki 就 göstərir. 告诉他80米到100米应该是没问题的。 Yəni nə qədər 80-100 metr civarı görürüz. 80-100 metr. Yeah, because when they import the AutoCAD, if you stand here, but the point or the line is over there, it will have an arrow to tell you the target is about how many meters away from you. But for the camera, it only can see through about 60 to 80 meters. Yaranan problemlərin o da satış üzrədir. Mən nəyə götürmüşdüm? Bir neçə texniki sualım var, yəni bilmək istəyirəm onu cavablandıra bilərəm. Çip hansı çip istifadə edirlər bunlar? JNet chip. I mean JNet chip. Unicore. I know it. Okay. İkinci sualım, xam data, statik ölçmə rejimində xam data
hansı formatda? Öz formatı var yoxsa açıq formatda yaddaşa verirlər? Yəni eksport edəndə hansı format? Yox, ümumiyyətlə statik rejimdə çalışanda xam data yığır daxilinə. Hansı formatda yığırlar? Which format data? Of street mode. We can convert some like remix, Remix. 3.0, 2.0. This converting do it in receiver. Two ways. We have a software inside the PC side, Windows side. Okay, sure. And second way, you can when you download the data from the web UI, we have a web UI system. You can convert directly. Convert from what? Have you got own format? First format, which collecting from that format. Hold on, I show you. I can show you. Ha, göstermek istedim. Ha. Statik. Biz özümüz statik. Aha. STH götürürük. Əslində Runix kimi olur, STH kimi. Ha, bax onu demək. STH olan öz formatlarıdır başa düşdüm. Runix kimi götürürük. Eyni vaxtda STH. Runix STH. STH format and Runix format. S. Bizdə yəni istədiyiniz total station bizdə çünki Kintek. Onda da məsələn o sırf o evin var ya, bu evin şeydə çubuqda tərəzi var. Tərəzidə əyləndə bir 50 dərəcə belə əyləndə yana belə çevirəndə göstərir. Amma dəqiqlik onda daha üstündür. Amma bunda məsəl üçün yuxarıda bir dənə nöqtəni götürmək, hə, o üstünlük, mən onu üstünlük saydım. O StoneX-də də var. Yeni texnologiyalarda Kintex-in fərqini bilmək istəyirik. What differentiation others from others your products Compared to other brands. accuracy, accessibility and comfortable. Which options, which specifications? Street reliability and what? Accuracy. Accelerate, Accurate. fast, Okay. and engineering. Actually, because we have our own factories and we can control all the product quality, and we have a fully testing and the fully testing of every device. Because we was founded in 2013, and after 10 years we have our own factories. We can control everything. Because compared to other devices, actually now all the Chinese brands we use almost the same GPS board, but with the GPS when we calibrate it together, the GPS board even it is the same, but the whole device, because we have multiple steps of testing and the calibration, we make it a more better device. And as you can see here, now we have 4 units of RTK. All the RTK have different features. We design a device according to customers' demands. That is what we can win and why we are better than other brands. Thank you. Accuracy. Which accuracy? Actually, let's what about this? Because every unit device has different features, we can't make one conclusion for all of them. We can only talk about each device separately. Like G50, we use the best laser module in the world because most of the laser RTK now in current city, like Convey or like the Sino, they use different laser module as ours. Because we have done a lot of testing, and from the reliability of the laser module and the accuracy, ours is all the best. And the laser part, we use the 3R leveled laser. It is more bright. You can very clearly see it,
and it will help you to easy to find the target. So no matter the using, no matter the reliability and accuracy, we are all the better. That is for the G50 and G40 Plus. What about this? Because our presentation here is about our products and all about the functions. Let's finish this part first, and I think you will have a rightly know about our price and about our functions. And then we can continue about these problems, okay? Bizim cihazların belki bizim cihazların ərazi şərtində rahatlığı, yəni proqramlı cihazların özünün rahatlığı mühəndis rahatlığı, mühəndis rahatlığı yüksəkdir. Bundan əlavə deyir, cihazların aylar haqqında danışmağa başlayırdı. Yəni, deyir ki, biz de 2013-cü ildən bəri fəaliyyət göstərik və həmişə özümüzü inkişaf etdirmişik də, yəni. Sual verdim ki, burada və lazerdə dəqiqliyimiz nə qədərdir? Deyir, digər cihazlara baxanda bizim dəqiqliyimiz onlardan yüksəkdir. Digər cihazlardan yüksəkdir. Please say accuracy for number. How many accuracy? That depends on different situation because IMU, for example. IMU, we can make always 2 to 3 centimeters after calibrate. Kalibrasiyadan sonra 2 santimetr civarı IMU uzanında xəta olur. Laser, that depends. I have a material here. Bir də bazar roverin dəqiqliyini neçə saat oxuyur? Neçə saat bazar rover həmən ərazidən koordinatın dəqiqliyi Sputnik yığma şeyi neçə saata bazar roveri 2 santiyə gətirir? Yəni nə qədər bazar roveri nə qədər gözləməlisən? How many time the base correct their coordinate? How many times space what? How many time the base make correct your coordinate? Ümumiyyətlə Avropa istəsən. How many times? Why? How many times? Yeah. The base. Gidəstə. Pasporta baxanda yaxşıdır. Make coordinate. Make correct. What base? Make correct. For example, bir mütəxəssis bir ərazidə 1 kilometr məsafədə işləyir. 1 kilometr məsafədə əgər that depends on the parameter you provide. Elə bir perspektivi olmuş olsa, very quick. Because we have different data connections, like UHF, like radio, like the internet. That depends on the signal of the same kind. I think German has tested a lot of devices in Azerbaijan, right? Because we have many devices sold in here, and I think you have experience here. Because the situation here in China, here in Azerbaijan and in China is different. Because like we are in China, we always have 50 satellites because there are more beidou satellites. And here, yesterday we have tested, I think around 20 to 30 satellites. It will be slower than we test in China. I think situation depends on the environment where you are in. So let's not just one conclusion. That we should talk about this in different situations, different device, different channel or something. Okay. I think now let's start our introduction first because all this is about our device functions and usage. I think after my introduction, you will have a bright knowledge of our products, and after that, we can discuss about every certain functions. Okay? Biz Çində yoxlayırıq, siz Azərbaycanda yoxlayırsınız. Bizdə Çində deyir, bazanı qurduğunuz 50-60 civarı pek görürsə, burada 20-30 biz vaxtda deyir, 20-30 görür. Bu deyir, yəni dəyişir deyir. Yəni Çində fərqli ola bilər, Azərbaycanda fərqli ola bilər. Yəni o fix time. Başa düşdük. Şeydən Sputniklər oldu. Yəni məsafə dəyişdikcə dəyişə bilər, ölçü dəyişdikcə dəyişə bilər. Baxır nə qədər tutulur da, yəni baxır. Bu mütəxəssislər burada olubdular da, yəqin praktikada, düzdür. O buradakı fərqi görürlər də. Ona görə də... O fərqi biz görürük də, Xalq var. Olur 40 dənədən 20'sini tutur, 40'ını tutur. Mən problem düşünmək fikrim yoxdur. Sadəcə bunu
tanış olmaq istəyirəm kontekstlə. Göndərərək sənə o şişəni. O şey. Geçen 44 saniyede 44'ünde gördüm. Yani 44'ten 44 çok olur. daha hem de İran sınırına yakın bir yerde. Ha, yəni açıq ərazi deyil, görə bilərəm. Binanın yanında 40-dan 15-in görə bilərəm. Yerdən asılıdır, ölçüdən asılıdır. Tədrisli, Doğru, yəni doğru. müxtəlif sertifikasiya oluyor, dəyişir. Doğru, belə də olmalıdır. Həm şeyin olabilir. Gəl davam edelim. Bütün alətlərdə elədir. Hello everyone, I'm Wyatt. I'm very glad to meet you here. And thanks for Mr. Wegu and Mr. Chow give us the opportunity to introduce our GenTech products for you. And because I know all of you are coming from a very professional industry and all of you are very familiar with the Gen Assets products, so today I will just start from all our functions very strictly. Okay. Xoş gəlmisiniz. Davam edir ki, biz öz təkliflərimizi sizə göstərməyə, öz cihazlarımızı, produktlarımızı göstərməyə gəldik burada. İndi də deyir, mən deyir, öz cihazlarımızın funksiyalarının özəlliklərini sizə izah edəcəm. Okay. The first part is about our G40 Pro, the dual AR stay out functions. This function is also, G50 also supports this function. With this function, like Raymond just has introduced, it can help you, because we have now the 2 cameras, and it can help you to improve a lot of efficiencies. Birinci izah etmək istədiyim funksiya kameralı stakeout, kameralı stakeout prosesidir. Bu zaman bizdə cihazda 2 kamera olduğu üçün həm ön tərəfi, həm yeri görərək rahat şəkildə etmək mümkün bir şey. Let's start with the video. We make this video by comparing the G40 and G14 Pro, that is 1 camera AR stay out and 2 camera AR stay out. Bu videoda həm bir kameralı, həm 2 kameralı cihazdakı fərqləri görə bilərsiniz. With only 1 camera in the button, you need to always tight your device, so that will be very inconvenient. You always have. So now with the two cameras, because we can switch depends on the different distance. So you no need to switch by yourself. Just the software part will solve that. Ön kameranın olmağının özəlliyi odur ki, siz daha uzaq məsafəni bu şəkildə görə bilərsiniz. Dəstək edirkən görə bilərsiniz. Nöqtənin yerini daha uzaq məsafədə görə bilərsiniz. Okay, next part is about the laser functions. Just now, some people asked about these functions. I think with the laser function, we can help you to reach the unreachable. That is, you don't need to move there. You just stand here and point your device to the target, and you can get a position. We also have a video about this function. Bu da gəldinin lazer funksiyasıdır. Videoda bu haqda bir ətraflı görə bilərsiniz. Because some people are worried about the accuracy about this function. So to improve the accuracy, we did a lot of job here. Because here you can see the reliability value. That is a value to determine the accuracies. Before we doing the laser state serving, we need to calibrate the device to make it more accurate. So the accuracy is not a certain value. That depends on how to calibrate it and how to do the service job. Okay. Burada deyir ki, cihazla işləyib başlamışdan da bax, cihazda dəqiqliyi daha az olur. Aşağıda fikirləşsə, o yaşlı olan sizdə biraz sarı idi. O sarı olanda deyir, xətalar daha çox olur. Siz deyir, ona ərazi şəraitində özünüz kalibrasiya edərək, bizim prosesin necə olduğunu görsədir. İrəli geri hərəkət etdikdə, əlimizdə gəzdiklə, o get-gedə azalır. Və sıfırlanca düşdüsə, yəni 2-dən aşağı düşdüsə, artıq dəqiqliyi artıq. So when the value turns green, now you are allowed to make the point.
ilk olaraq da lazerlə divara nöqtə atılır. So that is why I said just when the stage turns green, you can survey the point because this time it will be more accurate. İndi bu dəqiqliyi ölçmək üçün də And by comparing the result with use the pole and with use the laser, you will see the difference. əyin budağı ilə də həmin nöqtəni yoxlayır və lazerlə açılan nöqtəni yoxlayır və fərqi görür. Here is the point we survey with the tight measurement, and these two are the laser results. The first one is the calibration, the other one is without calibration, so you will see the difference. Burada da ən yuxarıdakı kalibrasiyadan sonra digər kalibrasiyanın əvvəl göstərici, ən altdakı da əyin budağı ilə budur. In this case, calibrate inputs 2 centimeters. Burada da kalibrasiyadan əvvəl və kalibrasiyadan bitdikdən sonraki xəta fərqlərini göstərir. Burada indi 0 sm göstərir. Kalibrasiyadan əvvəl 2 sm olan şey, kalibrasiyadan sonra 0 sm-yə düşür. So every function has its demand. We need to follow the instruction to do better, so it will have the better accuracy. And Bu şəkildə daha dəqiq yaxşılaşdıra bilərsə, dəqiqliyi daha da azalda bilərsə, daha yaxşı edə bilərsə. next part is about some of our experience of the laser functions. The first one is the factors that affecting the accuracy. The first one is you need to always keep the bright environment is more difficult to measure. So please survey some points not under the direct sunlight. The second one is bright color target is better to measure. The third part is please be better to be perpendicular to the target, and the first part is the closer the better. Burada deyir ki, siz lazer funksiyası ilə həm də stekat edə bilərsiniz. Yəni, nöqtə vurulub, gəl həm yer stekat etmək istədikdə, lazerlə həmin nöqtəni vurub stekat edə bilərsiniz. Bunun üçün deyir, çox güclü işıq olmamalıdır. Yəni, baxdığınız yerdə deyir, çətin şəraitdə olan bir ərazisi sahə olmamalıdır. Yəni, ölçmək üçün çətin şərait olmamalıdır. Baxdığınız nöqtənin deyir, birbaşa günəş işığı düşməməlidir, günəş işığı altında olmamalıdır. Çox güclü işıqlar, işıqlı rənglər deyir, dark rəngdən, tünd rəngdən deyir, daha yaxşıdır. Yəni, baxdığınız yer rəngi daha açıq olsa, daha yüksək ölçmə keyfiyyəti verəcək. Perpendikulyar olsa daha yüksək olacaq. Əyin altında olsa daha Yəni şərait dəqiqliyə təsir edir. Bəli, və qısa məsafələrə daha yüksək nəticələr əldə edə bilərsiniz. Next part about the laser we want to share is the target material also affects the accuracies. It's like we need to choose the SD fast as to the surface better and mostly measure the naturally occurring objects. Burada deyir ki, yenə baxdığınız target, yəni hədəf, yansıdıcı bir şey olmalıdır, prizm olmalıdır, güzgü olmamalıdır. Yansıdıcı bir şey olsa artıq ölçmədə xətalar ola bilər. Orada yazıb, yəni saç eti prizmdir, güzgü kimi və orada deyir ki, çalışmaq lazım ki, təbii obyektləri nöqtəni ki, daha dəqiq nöqtələr olur. The third part is about the IMU because when customers use the G50 laser functions, sometimes they say, why should I always calibrate it? Because the IMU part, it has the more standard for the laser function has the more standard to the IMU accuracy, so we need to calibrate more. Burada da yenə IMU, yəni əyin buzağından gedir söhbət. Yəni, deyir ki, əyin buzağında daha əyin buzağı vasitəsilə lazer ölçmələrdə daha dəqiq məlumatlar almaq mümkündür. Daha yüksək
xətasıdır. Xətasını öyrənmək mümkündür. Daha dəqiq məlumat. So that's why we should always keep the reliability value less than 0.2. Bayaq videoda gördüyümüz hissə var idi. Orada 0.2-dən aşağı olmalıdır ki, həmin göstərici. Daha dəqiq məlumatlar versin. Yaşıl olduqsa, yəni o 2-dən yuxarı qalxdıqda yaşıl sarı olur. Sarı vəziyyətdə olduqda artıq kalibrasiya ehtiyacı var belə. O yaşla salmaq lazımdır ki, daha dəqiq məlumatlar ala bilir. Okay. Here we have some experience about the distance and the reliability value and accuracies. You will see 10 meters distance with the different value, we will have the different accuracy. So if you want to make sure the error is within 3 centimeters, please follow these structures. Burada da məsafəyə görə xətanın artması mövcuddur. Metr olaraq göstərilir. Bütün məlumatlar metr olaraq göstərilir. Okay, that's about the laser functions. Any questions? Bizə sual var mı? Okay. So let's move to another part. Because when we use the laser function, your hand must to keep the device stable. But our hand is always shaking. You can't control it. So we make a new port to make it better. Let's show you a video. Mm-hmm. O geçi video yoksa? Oktябrya qayıtasında o Video göstərəcək. Siz danışın, göstərəcək. So when we use the regular pole, your hand is always shaking. So the red dot is always moving. Belə deyil, rahat deyil, tutmaq rahat deyil. Adamlar sizə gəlir. When you step to it, it will be more stable. Hərəkətsiz olur, daha sabit olur bu şəkildə deyil. See the red dot, it will be more stable. Ən incə nöqtələri belə rahat götürmür. It's very reflected, so you can move to any direction. The pole side will also has the bucket part, and easily to pull it. That is all the efforts we made for the new laser function. All is to make this function convenient to work and more accurate. Bu şəkildə daha dəqiq, daha akkurat nəticələr almaq mümkündür də. Çünki digər şəkildə əl əsir, düzgün tutma olmaq daha rahat. Həm rahat olur, həm də daha. This is about laser. Next part, we have a new function called TDM function. Because as we just see, no matter the dual camera, AR, STR, or the laser function, you need to use the controller, use the Wi-Fi mode to connect to the RTK. So your controller will have SIM card internet problem. So with this function, you can solve that. İki cihaz arasında G50 və digər cihaz arasında fərqlərdən danışır. See, when we made a connection, because here the RTK and the controller use the Wi-Fi to make connect. So sometimes you will have problem about visiting the course or using the internet. So in this case, you can work. So now with the TDM function, you can use your phone, your cell phone's hotspot to share the internet to our RTK. So we can always access the course station. Bu özellik hakkında böyle bir şey değil mi? Böyle bir ki, ərazi şəraitində belə load'u müdədə lazerlə işləmək üçün mütləq cihazı Wi-Fi ilə bağlamaq lazımdır kontrollərə. Bu zamanda asosla işləyirkən eyni vaxtda həm internetdən məlumat alır, həm Wi-Fi heç telefonunuzdan istifadə həm ora olmadığını, ancaq bir yerə bağlanır bilərsiniz. Bu zaman belə bir funksiya var ki, DNS-in özünü kontroller vasitəsilə telefona baxmır. Telefonun isə Wi-Fi vasitəsilə DNS-ə baxmır. Yəni, belə deyil də, ekstra nömrə taxmağa da ehtiyac olmuyor. Nömrə taxmadan telefondan Wi-Fi paylayaraq kamerasını istifadə edə bilirsiniz. Kursdan istifadə edən zaman internet istifadə olunur da. Yəni kontroller ya internetə bağlanmalıdır, ya ona bağlanmalıdır.
yəni bu Wi-Fi funksiyası bir yerə bağlanır. İşte eyni anda işləyəmir. İndi onu təkmilləşdiriblər. O cihazın özündən direkt özündən Wi-Fi sistemi yarada bilir. Bağlanır. Onu izah etmək istəyirəm. Yəni o problem yaranırdı əvvəlki məsələdə ki, ya kursla işləyəndə, yəni bazardadır yox da. Nömrə taxmaq istəyirəm. Ya nömrə taxmalıydı, ya Wi-Fi bağlayanda artıq kamera, lazer funksiyası istifadə edən olmurdu. Onu biraz təkmilləşdiriblər, yeni Böyle çay şəbəkədə olur. İlk məlumatları alır. Postlara lazer alır. yox, pek məlumatları almır. Enkrip şeyini alır. P2 radyo şey alır, radyo Lazer alır. ölçmək üçün sırf Wi-Fi olması lazım. Mən sizə belə izah edirəm. Məsələn, siz nömrəni sizin daxilına taxdıqda məlumatı özü birbaşa alır da. Yəni interneti birbaşa özündə olduğuna görə birbaşa alır. Biz onu kontrol edə bilərik. Burada isə elə ki bir nömrə taxmadan, yəni də elə ki, amma daxilində nömrə olmuş kimi istəyir. İnternetin özündən alır. Amma özünün interneti. Yəni rafdan İnternet qəbul eləmir. öz interneti olur yəni. Belə load edilsə Wi-Fi Birbaşa öz interneti qoşulur da elədir ki. Şimdi var ki, məsələn, məlumatı kontrol edən götürür. Yəni kontrol edib bağlayanda Wi-Fi aləti. Servis kontrol edir. Bu səfər isə birbaşa interneti özü qalanır. İnterneti özü alır. Yəni əvvəl bu problem idi. Yəni ilk əvvəlki modeldə, əvvəlki bu sektorda problem yaranırdı. Ya Wi-Fi qoşulmalı, ya kamera qoşulmalı. İnternetdə əldə eləmək üçün nömrəyə ehtiyac lazımdır. İndi lazım Bu da lazım deyil, yəni böyle. The point is, as like our phone, if you connect the Wi-Fi from this hotel and now you turn on your hotspot, the Wi-Fi will disappear, will be closed because our phone, usually electricity products, they have only one way Wi-Fi, only be server or only be client. They cannot work at the same time. But our RTK, it can be client and the server at the same time, so it can transmit and receive the Wi-Fi at the same time. So that solves your internet problem. Bayaq dediyimiz gibi, yəni iki kontrollər sadəcə bir Wi-Fi-yə bağlanmalıdır. Ya cihaza bağlanmalıdır, ya telefon internetinə bağlanmalıdır. Bu zamanda bir problem yaranmasın deyə cihaza bağlanır, telefondakı Wi-Fi-yi cihaza birbaşa cihaza ölçüb oradan qalır. Okay, let's continue. Yəni bu özəllik, yəni mədəni gücündə görə patent özlərindədir, ancaq onlarda çıxır. So imagine today we go out without a spare SIM card. We only need to use our cell phone to share a hotspot and everything solved. Təqdim etdiyi Creators proqramını sırf cinsel yöneticiyi, özlərin So now you can get access point. sultanla işlediği gördüğünüz kamera funksiyası işletmek için video funksiyaları artırılan Creators programı. See, it is already fixed here and no SIM card, no other network. İnternet yoxdur, yəni kontrol etsin internet yoxdur. Amma servisi birbaşa qəbul edir. Yəni kontrol internet səni qoşulur. Səni qoşulur çəkir. So we can be a router and hand controller at the same time. İlk üstünlüyü budur deyir. Yəni digər cihazlardan ilk üstünlüyü budur. SIM kart olmadan hotspot ilə birbaşa bağlı edilir. Aha, Any question? sual var. Okay. Next part is about PPP function. Because usually we call this product an RTK. RTK actually is a name of the technology. This is a joint access receiver. But RTK is
most often used. So we call it RTK. But now actually we have another technology called PPP. The difference is PPP doesn't need to use a base. When you have no base, no internet or no radio, you can try to use PPP. Although its accuracy is not better as the RTK does, but you don't need a base to set up, so you can save a base. Bu da deyir ki, RTK-nın deyir, RTK-da işləyərkən bizim deyir bir çox faktorlara ehtiyacımız var. Bir çox faktorlara limitlənirik. Məsələn, bazadan uzaqlaşma məsafəsi, internetin olmamağı və yaxud da digər problemlər. Amma deyir ki, funksiyasında biz deyir birbaşa peklərə qoşuluq. Nə internetə ehtiyacımız var, nə bazaya ehtiyacımız var, heç nə ehtiyacımız yox. How many accuracy is this? 5. Later, I will show you. I will show. Deməli bu PPP sistemi yəni heç bir kurs olmadan, heç bir baza olmadan, heç bir internet olmadan, heç də yoxdur. Olmadan müəyyən funksiyaya, yəni öz proqramlı olan funksiyaya istifadə edərək durduğun yerin koordinatlarını təyin edib, danışıqlarını bilir, dəqiqliyin detalların funksiyasına götürür. Yəni heç bir kurs, yəni ikinci bir vasitə ehtiyac olmur. And now after our testing, sometimes it can reach 5 to 10 centimeters. And the adventure is this function doesn't need a base. Let me show you a video about it. Burada deyir ki, 20 santiyə yaxın xətalar olur, amma az da ola bilir. Yəni 20 santiyə qədər olur xətalar. İki dənə iki peyk tərəfindən dəstəklənir, Beydu və Galileo tərəfindən dəstəklənir. Biz bunları yoxladıq onu, Azərbaycanda Beydu işləmədi, Galileo'nun amma fix verdi yəni. Beydunun nə var, fix verdi yəni. Ola bilər ki, həmən aldı Beydu həmin vaxtda Galileon verdi amma. Hardisat belədir. Yəni siz qoyduq söz tərəfinə, 10 dəqiqə gözlədik, 10 dəqiqə sonra açıqlaraq ikisi gəlir. Ondan sonra işləməyə başlayır. Aynı zaman şey görmüyor. Əslində flota düşdü. Beydu flota düşdü, fixə gələ bilmədi. Beydular olabilir görmüyor. Olabilir. Amma Galileo gəldi yəni. Because in China, when we test, Beidou PP is better, and yesterday we test here, Galileo is better. So that depends. And very easy to open this function. And this function is free, totally free for us. Burada da necə quraşdırılır onu göstərir. Because some of you may know that there is a function from Hemisphere that called Atlas. Same function as our PPP, and that function charges very expensive price, and ours is totally free, and all our RTK now supports it. Yəni pahalı nələrsə ehtiyacı, pahalı nəsə almaq, ahşap nəsə almağa ehtiyacı birbaşa deyir, peklərə baxıb koordinatlar təyin edir. So now without internet, without the base, you will see the fakes become PPP fakes. And we collect some points to compare the accuracy. You will see sometimes PPP fakes has also the good accuracy. But that also depends, because you need much more satellites, it will be much more accurate. 2-3 santimetr civarı belə dəyişir. Yəni çox yəni şəraitlər təbii ki asılıdır, amma belə deyim də 20 santimetrə qədər gəlir xətt. Ondan The point is this function is totally free. Okay, next part is about a G-fix function. This function is similar to PPP, but not totally the same. This function works when sometimes you lost the data from the base, no matter the radio or the internet. Sometimes you lost for maybe 5 minutes or 1 minute, 2 minutes. You can still continue to work through this function. Bu funksiya da G-fix funksiyasıdır.
mövzudur. Bu da dediklərinə görə sadəcə input cihazlarında mövcuddur. Bu nəyi yarayır? Məsələn, siz işləyirsiniz, deyir ki, belə dedim mən sizə, ehtiyat olan nədir? İş kəsilməsin, davamlı işləyəcək. İnternet kəsilsə belə, bazadan belə, baza elə bir yeri keçir ki, baza görmür. Həmin ərazidə 10 dəqiqə ərzində işləyə bilər. Bazanı görmədən belə 10 dəqiqə ərzində fiksdir. Santimetr xətalarında, 10 santimetr xətalarında, amma ki, fiksdə qalır. Təbii ki, burada bir vaxt haqqında, bir dəqiqə içində 5 santimetr, amma artıq 10 dəqiqənin sonuna yaxınlaşdıqda, burada 35 santimetr artıq. Amma ki, bizdə də əsas problem nədə olur? Məsələn, gedirik, bir dənə yanma kimi bir yer olur, düşürük, oranı vurub çıxmalıyıq, işlədik, işimiz qalmayasın. Şu vurub, təzə çıxarıyıq. Let's also watch a video. Now our GFix function supports up to 600 seconds, that is 10 minutes at most. Because with the time go by, the accuracy will decrease. So we suggest you only set it 1 or 2 minutes. Deyir ki, dəqiqlik müddət artdıqca dəqiqlik yazılır. Yukarıda fikirlerin eğitim, bu gecikmez. Merhaba kavramı gecikmez. Now we cut off the internet because sometimes you work into some place has no signal. İnternet kəsildiyi anlarda, bazadan əlaqə kəsildiyi anlarda deyir, orada özümüz seçirik əlinə, məsələn, istədiyimiz eğici qoya bilərik. 60 saniyə qoysan, 60 saniyə içində bizdə fix qalacaq. Yəni, fix vəziyyətli işləyə biləcək. 600 saniyə qoysaq, 10 dəqiqə ərzində fix vəziyyətli işləyəcək. Sadəcə dediyim kimi, dəqiqə artdıqca kata artır. Check the age here because we set a 60 seconds here. So after 60 seconds, you will come to DJSS. I say that. Oh, okay. and the accuracy will stay good in this period. This is about GFix. Any question? Okay, let's continue. Next part is about RTK works with drone because you say today we also have some other RTK drones and all our RTKs now G40, 40 Pro, 40 Plus, and G50 all supports working as a base for the RTK for the drone. Drone-la işləmə prosesini izah edəcək. Yəni bütün CFS-lərimiz drona qoşulub dronu işlədə bilirlər. Next part is about the G40 Plus 5 watts super base because let me explain why it can be a super base first. Because we have first the 5 watts super radio module here, and secondly because the alternate here is the upper mount alternate because it can transmit more range. And the third part is we have a large capacity battery. The battery is a 30,600 mAh battery, so it can be more power. Let's see a video. This video is from GeoTotal. Which mAh? Because when we was in China, we test the device and the maximum distance we reach is 30 kilometers. But now here, yesterday, Japan showed me this video. GeoTotal, 35 kilometers and still fixed. Well, the age is still 1, so that is very stable and powerful base. Bu dediğimde yasanalda bazanı qurub, aralaşdırıb bazadan görək hansı məsafədə tutacaq. Yəni bu cihaz super base cihazıdır. Deyək ki, ən yaxşı base olaraq ən yaxşı cihazlardandır. Burada da biz elə ki bizim nümayəndə yoxladı. Sanqasal tərəflərdə 35 km məsafədə belə fix verdi və age verildi. Yəni gecikmə yoxdur. Hər saniyə məlumat alır. So G14 Plus is a very powerful base device. Və yüksək bu cihaz yüksək tutma, bateriya tutumuna malik olduğu üçün də
baza rejimində uzun müddət dayanmadan işləyəcək. Hardasa 12-13 saat qədər işləyəcək baza rejimində. The last part is about the waterproof, because all the parameters we write is correct, and we totally test all the parameters. Here we show you a video about the waterproof. Qeyd olunan cihazlarda, yəni bu cihazların hamısında su keçirməmə özelliği var. All our device IP68 level. Və onu test edildiklərini göstərir. Hansı testlərdən keçdiyini göstərir cihazın suya qarşı. Before testing, we do the air test first. İlk olaraq təzyiq ölçülür, təzyiq testi. Havada təzyiq testi. 4 types of all our RTK. Pressure testi. We put it in the water depth is 1 meter and for 30 minutes. 1 metr su altında deyir, 30 dəqiqə gözlə. İndi şəkildəyilər, videoda görsənir. İçərisə baxacaq, su keçib yoxsun. After that, we disassemble and test all the function it works properly, and disassemble all inside parts are all dry. Bakteriyalara qədər qurudu, hər şey qurudu. İndi yoxlurlar işləyir, yoxsul. This is just want to prove that all our device has a fully testing and the quality is very good before we sending you. Okay. I think that's all of my part. Thank you. Sual var. Mm-hmm. What's that one? Qualification. What's your qualification? Classification. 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 Hansı sahənin? Which field engineer? Which field engineer? What's your profession? Profession. Profession. Yes, profession. My profession. Yes, oh. Sorry. Geophysics. Geophysics. My profession. Yeah. Mən bir dənə bir haşiyə çıxım. Bitmək üzrədir tədbir. Tədbirdən sonra yeməyə dəvət edəcəyik. Yəni gəlsəz oturarıq. Elə bu binadadır, yəni bu binadadır da yuxarı uzağa getməyəcəyik. Biri yukarı karşı Zərbəyə qarşı. Onu soruşmuşdum. Demişdi, 2 metrdə tələb edirsin. Əgər belə bir hal olarsa, o zaman verəsə kardirat olursun ki, if your device is dropped down, Not. We have all devices we can withdraw the 1.6 meters
drop with the port, it will be okay. Only maybe some cover damage or something, but it won't reflect the functions. 1.6 metrdən deyir, yoxlamışıq, test eləmişik də deyir. Lazım deyir, ancaq deyir, üzündə korpus dağında bir şey var, içində işin olmur. Deyir, heç bir kalsiya ehtiyacı olmur. Sirkələnmə məsələsi var. Hə, deyir, olmur. And now we want to protect it better. We also design this protective cover. We provide emission. Bu işlərdə ancaq tikinti işlərində istifadə olunur. Tikinti işlərində də hər yer betondur, yer, böyür, hər yer. Hemen işe dayanırsan, aparsın bunu remote versin, yoksa başlasın işlemeye. If devices drop down, after that you can continue work. That depends. Actually, G40 Plus both are okay, but the Pro and the G50, because we have a large camera here, this is glass, and inside the device we have the module sensor and high sensitive IMU sensors. When you drop, the IMU sensor will change the position, and it need to send to back to make the calibration. But G40 Plus, no this problem. G40 Plus'ta deyir, ehtiyac yoxdur buna. Çünki onlar deyir, elə bir hər yer möhkəm deyil. Amma sadəcə olaraq deyir, bu G40 Pro ilə G50-də şişə olduğuna görə deyir, orada deyir, ola bilər ki, mümkündür ki, xətaları olsun. Bəli, lazerlə zıt xətaları olsun. Amma deyir, bu ikisində G40 və G40 Plus'da heç bir problem olmayacaq, davam edə bilərsiniz. İşte onu bizdə aparıb dəfəsiz əlindən salıb sındırıb. Yəni, baraj küçüklərində bağlantı yerində bizdə qırılma olmuşdur. Bunu da yenə müraciət elədik. Onları daha da təkmilləşdirdiler, yeni müraciətlərdə qeyrilər. Bir dənə istəyən var, aparatı tezə bağlayacaq. Bir isimlə var, bir daima var. Bu bagaj. Bagaj Bagaj. Elə sizin işirsiniz bagaja. Package of automobile. Package of Package of automobile. package of This device can Mr. Can Çox qalın cənab. yox, sorular yox. Hani sol. Sorular Məlli sorular. Bu yüzden. Bəli. Zaman yaxşı sualdır. Öyle mən o how to work. How to work. We have a video. Play. Okay. Belki bəzi məsələlər var, orada göstərmək istəmirəm. Yəni o bizim rəqəmlər var, var, demək də göstər. Yəni işləmə qoşulma prinsipi budur. İlk önce baza qurulur. İlk öncə bizə nə lazımdır onun işləməsi üçün? İnternet lazımdır. Bazada internet baza qurulurkən o məlumatları ötürmək üçün hər hansı vasitə lazımdır. Biz internetdən istifadə edirik. İnternet vasitəsilə belə təsəvvür edin ki, bazanın bir post yaratdıq. İlk öncə baza qurulur. Yəni sim kart daxil edilir ötürücüyə, bazaya. Orada müəyyən funksiyaları daxil etməklə orada internet yaradırsınız. Yəni internet kəsintisiz olmalı. İnternet kəsintisiz olmalı, birinci. Bazaya yerləşmək daha məqsəd olur. Bəli. Özünüz getdikdə özünüzlə gəldiyə görə bazadan aralar. Bəli, o telefon Wi-Fi vasitəsilə də verə bilərsiniz, amma yanında durmalısınız. Bir adam ona məşğul olmalıdır artıq. Nəsə bir artıq adam hesablar. Ona ehtiyacı yox. Ehtiyacı yox. Yəni nömrə isə qoysaq daha məsləhətdir.
baza qurulduqdan sonra keçirik front tərəfinə. Stopdur. Yəni görürsünüz ki, yəni biz kurs istifadə edəndə entry postu, port, user, password, mount point. Yəni bununla bazadakı məlumatlar dronda məlumatlar eyni olmalıdır. Yəni bir-birini tanımaq üçün. Yəni bu özümüzdən bir kurs yaratdıq bazada. Nöqtə adı verdi, mount point verdi. Mount point verdi ki, yəni mount point mənim məlumat götürəcəyim baza budur. Bu avadanlıdır. C40 falan filan seriya nömrəsi ilə. Orada istədiyiniz rəqəm, istədiyiniz şey yaza bilərsiniz. Öz adınızı da yaza bilərsiniz. Sadəcə olaraq GPS-i nə yazmışıq? Burada da eyni şey yazılır. Burada baza qurularkən nə yazılırsa, Burada eyni şey yazılır. burada dronda da eyni şey yazılmalıdır. Çox sağ olun. Buyurun. Bir dənə dala qayıtsın. Biraz geriyə. Yəni artıq məlumatları alır, koordinatları alır, GPS position təyin elədi. Artıq RTK rejiminə keçdi, məlumatları ötürə bilir. Mən ilk öncə yenə sizə hamınıza təşəkkür edirəm. Çox sağ olun, vaxtınızı ayırdınız. Mənim bazı hakiyəm var, yəni məclis, yəni tədbir bitmir. Hamı bu iştirakçılar bizim bizneslansa dəvətlidir, orada davam edirik. Yəni süfrə arxasında davam edirik. İnşallah hamımızı gözləyirik. Bir də mənim balaca hədiyyəm var. Burada bizim şirkətin ofisinin geçdil rəyi ilə, qərarı ilə, səs vermə ilə keçirmişik bunu. Bizim ilin ən yaxşı, il bitməsə də inşallah bundan sonra bəlkə daha yaxşı müştəri olur. İlin ən yaxşı müştərisini seçmişik. Bu Real bəydir, Hüseynov, Northwest şirkətinin baş gədiricisidir. And very thanks to GeoTotal's efforts, Jintex now in Azerbaijan has so many customers together, and we will give this honor to Mr. Vigo. Thanks. Bütün GeoTotal və Jintex müştərilərinə təşəkkür edirəm. Thanks.